İşçinin maaşı hansı hallarda kəsilə bilər? Əsasən özəl müəssisələrdə işin gedişindəki nöqsanlara, gecikməyə və digər səbəblərə görə işçinin maaşlarından tutulma halları ilə tez-tez rastlaşdırır. Hətta bunu qaydaya çevirən və əvvəlcədən işçilərin diqqətinə çatdıran işə götürənlər də az deyil. Tutulmaların məbləği isə müəssisədən müəssisəyə, həmçinin maaşın məbləğindən və baş vermiş haldan asılı olaraq dəyişə bilir. Bəs qanunla işçinin maaşından yuxarıda göstərilən səbəblərə görə tutulma ola bilərmi? Qafqaz İnfo xəbər verir ki, qanunvericiliyə əsasən işə götürən işçinin əmək haqqından qeyd olunan ödənişlər tuta bilər. A. Qanunvericiliklə müəyyən edilmiş müvafiq vergilər, sosial sığorta haqları və digər icbari ödəmələr. B. Qanunvericilikdə nəzərdə tutulan icra sənədləri üzrə müəyyən edilmiş məbləğ. C. İşə götürənə işçinin tam maddi məsuliyyət daşıdığı hallar istisna olmaqla təqsiri üzündən onun orta aylıq əmək haqqından artıq olmayan miqdarda vurduğu ziyanın məbləği. Ç. Müvafiq iş ilinə görə məzuniyyətə çıxmış və həmin işlik bitənədək işdən çıxdığı halda məzuniyyətin işlənməmiş günlərinə düşən məzuniyyət pulu. D. Xidməti ezamiyyətə göndərilən işçiyə avans olaraq verilmiş ezamiyyə xərclərinin ezamiyyətdən qayıtdıqdan sonra artıq qalmış borc məbləği. Y. Mühasibat tərəfindən ehtiyatsızlıqla səhvən yerinə yetirilən riyazi əməliyyatlar nəticəsində artıq verilmiş məbləğlər. Ə. Təsərrüfat ehtiyaclarından ötürü malların, əmtəələrin alınması üçün verilmiş, lakin xərclənməmiş və vaxtında qaytarılmamış pulun məbləği. F. Kollektiv müqavilələrdə nəzərdə tutulan hallarda müəyyən edilmiş məbləğ. G. Həmkarlar İttifaqının üzvü olan işçilərin əmək haqqından mühasibatlıq vasitəsilə tutulan və 4 iş günü müddətində həmin müəssisənin Həmkarlar İttifaqı təşkilatının xüsusi hesabına köçürülən Həmkarlar İttifaqına üzvlük haqları. Bir sözlə, bu halların heç biri işçinin nöqsanı ilə bağlı əmək haqqından birbaşa azaldılmasını nəzərdə tutmur. Əmək Məcəlləsinin 186-cı maddəsi əmək və icra intizamının pozulmasına görə intizam məsuliyyəti və onun növlərini müəyyən edir. Burada bildirilir ki, işçi əmək funksiyasını tam yerinə yetirmədikdə, yaxud keyfiyyətsiz yerinə yetirdikdə, əmək müqaviləsi ilə müəyyən edilmiş vəzifələrini müəssisə daxili intizam qaydalarını pozduqda işə götürən ona qeyd olunan intizam tənbihlərindən birini tətbiq edə bilər. A. Töhmət vermək. B. Sonuncu xəbərdarlıqla şiddətli töhmət vermək. C. Aylıq əmək haqqının 1/4 məbləğindən çox olmamaq şərti ilə cərimə etmək. C. Əmək müqaviləsini bu məcəlləyə uyğun ləğv etmək. Göründüyü kimi qanunvericilikdə işçinin buraxdığı nöqsanlara görə əmək haqqından tutulma öz əksini tapmasa da, onun barəsində intizam tənbihi olaraq cərimə müəyyən edilib. Lakin sözü gedən cərimə işçilərlə əmək müqaviləsi ilə yanaşı kollektiv müqavilə bağlandığı və bu sənəddə qeyd edildiyi halda nəzərdə tutula bilər. Əks təqdirdə isə işçinin əmək haqqından söz gedən məqsədlə tutulma qanunsuzdur. Kollektiv müqavilə işə götürənin əmək kollektivinin və Həmkarlar İttifaqları təşkilatlarının arasında yazılı formada bağlanan əmək, sosial-iqtisadi, məişət və digər münasibətləri tənzimləyən sənəddir.